بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أعز المسلمونlar همنزا إلى زادة أزمان الله تنقرح مغنسة درم. Bugün biz size İslam alimlərinin Qurban Bayramı ilə bağlı nəsihətlərindən danışacağım. Əvvəla qeyd edək ki, müsəlmanların cəmi iki bayramı var. Qurban və Ramazan bayramları. Bu xüsusda rəvayət edilmiş hədisdə Ənəs radiyallahu anh demişdir: Rasulullah sallallahu aleyhi ve sellem Mədinəyə gəldikdə Mədinəlilərin ilin iki gününü bayram keçirib şənləndiyini gördü və onlardan "Bu nə günlərdir belə?" deyə soruşdu. Onlar dedilər: "Biz cahiliyyət dövründən bu iki günü bayram edib şənlənirik." Onda Rasulullah sallallahu aleyhi ve sellem buyurdu: "Allah sizin üçün bu iki günü daha xeyirli iki günlə əvəz etdi. Qurban kəsilən gün və fitrə verilən gün." Bu hədisi İmam Əhməd, Əbu Davud, Ən-Nəsai və digərləri rəvayət etmişlər. İslam alimlərinin bayram günü ilə əlaqəli nəsihətləri isə bunlardır. Birincisi, qüsl etmək məsələsidir. Əvvəla qeyd edək ki, bu xüsusda Peyğəmbər sallallahu aleyhi və səlləmdən heç bir hədis rəvayət edilməyib. Lakin bəzi sahabilər bunu edib deyə, İslam alimləri bu qüslün müstəhəb olduğunu demişlər. Xülasa budur ki, bayram günü qüsl etmək də olar, etməmək də. Xüsusilə qeyd etmək lazımdır ki, bu qüsül dəst namazı əvəz etmir və bayram namazı üçün ayrıca dəst namaz almaq vacibdir. İkincisi, bayram namazına təmiz və gözəl geyim geyinməkdir. Bu xüsusda Uca Allah Əl-Əraf surəsinin 31-ci ayəsində belə buyurur: Yə bəni Ədəmə, xuzu ziynətəkum ində kulli məscid. Ey Adəm oğulları, məscidlərə getdikdə gözəl geyimlərinizi geyin. Geyimdən əlavə saçları daramaq, ətirlənmək və bayram namazına erkən getmək də müstəhəbdir. Üçüncü məsələ, qadınların və uşaqların da bu namazda iştirak etməsidir. Yəni, bu böyük xeyrə nail olmasıdır. Bu xüsusda da İmam Buxari və Müslimin səhihlərində ayrıca hədis rəvayət edilib. Dördüncüsü, bayram namazına qədər təkbir gətirməkdir. Kişilər bunu uca səslə, qadınlar isə bunu sıltı ilə yerinə yetirməlidirlər. Təkrar-təkrar, Allahu Əkbar, Allahu Əkbar, Lə iləhə illallah, Allahu Əkbar, Allahu Əkbar və liləhilhamd deyirsiniz. Beşincisi, bayram namazını qıldıqdan sonra müsəlmanları təbrik etməkdir. İslam şəriəti bayram təbriki üçün xüsusi bir dua və ya bir söz təyin etməyib. Bizə məlum olan budur ki, sahabələr və onlardan sonra gələnlər bayram günü, bayram namazından sonra bir-birlərini təbrik edərdilər. Odur ki, şəriətə müxalif olmayan, adətən istifadə olunan ifadələrlə təbrik etmək caizdir. Məsələn, deyirsiniz: Təqabbəl Allah minnə və minkum. Allah bizdən də, sizdən də qəbul etsin. Yaxud deyirsiniz: Təqabbəl Allah minnə və minkum salihil əməl. Allah bizdən də, sizdən də salih əməlləri qəbul etsin. Və ya deyirsiniz: Eydukum mübarək. Bayramınız mübarək. Xüsusilə qeyd etmək lazımdır ki, hazırda bir çox müsəlmanların bir-birinə "Kullu amin və əntum bi xeyr" yeni iliniz mübarək deməsi sünnəyə ziddir. Əvvəla bu bayramın yeni il ilə heç bir əlaqəsi yoxdur. Belə ki, icri tarixi ilə yeni il Muharram ayının birindən başlayır. İkincisi də, alimlər bu cür təbrik etməyin sünnəyə müvafiq olmadığını deyirlər.
muasir alimlerden İbn Baz, Albani, İbn Hüseymin, Rahimahumullah, Salih-i Fevzan, Hafizahullah, Lecnen Nüzuleri ve başkaları bunun caiz olmadığını diyebilir. Altıncısı, bayram namazından sonra tebrik ettikdə qucaqlaşmaq məsələsidir. Alimlərin yekdil rəyinə görə bu şəkildə təbrik etmək sünnəyə müvafiq deyil. Yedincisi, səhih hədislərdə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bayram namazına getdikdə bir yolla gedər, qayıtdıqda isə başqa yolla qayıdardı. Səkkizincisi, qurban kəsməkdir. Qurban bayramı Zilhiccənin 10-udur. Həmin gün minlərlə qurban kəsilir. Bu xüsusda Uca Allah buyurur, Fəsalli li rabbikə vənhər. Rəbbin üçün namaz qıl və qurban kəs. Həmçinin İmam Buxari və Müslimin səhihlərində Ənəs ibn Malik radiyallahu anhdan rivayət edilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Bismillah, Allahu Akbar deyib, öz əli ilə ağlı qaralı iki qoç kəsmişdir. Qurban kəsməyin müddəti isə 4 gündür. Yəni, Zilhiccənin 10-u Qurban bayramından sonra ayın 13-ünə dək qurbanlarınızı kəsə bilərsiniz. 9-cusu, qurbanlıq heyvanı kəsdikdə şəriətin qoyduğu qaydalara riayət etməkdir. Bu xüsusda artıq qurban kəsməyin şərtləri adlı dərsimizdə ətraflı danışmışıq. Onu dinləyə bilərsiniz. 10-cu məsələ də bu 10 gündə etdiyimiz ibadətlərin qəbul olması üçün dua etməkdir. Bunun üçün sizə möhtəşəm bir dua öyrədəcəm. Bu, Peyğəmbərlərin atası İbrahim əleyhissalamın oğlu İsmail aleyhissalam ilə birlikdə Kəbəni bina edərkən etdikləri duadır. Əl-Bəqərə surəsinin 127-ci ayəsinə baxa bilərsiniz. Rabbana taqabbal minna innaka antas samiul alim. Ey Rəbbimiz, bu əməli bizdən qəbul et. Həqiqətən sən işidənsən, bilənsən. Sonda hamımız üçün Peyğəmbərimiz sallallahu aleyhi və sələmin bizə öyrətdiyi dua ilə Allaha dua edib deyirik. Allahümə qsim lənə min xəşyətikə mə təxulu bihi beynənə və beynə məasik və min taatikə mə tübəlliğunə bihi cənnətək və min əl-yəqin mə tuhəvvinu bihi alinə məsaibət dünya və mətti'nə bi əsmə'inə və əbsarinə və quvvətinə mə əhyəytənə və cəalhul varithə minnə واجعل ثأرنا على من ظلمنا وانصرنا على من عادانا ولا تجعل مصيبتنا في ديننا ولا تجعل الدنيا أكبر همنا ولا مبلغ علمنا ولا تسلط علينا من لا يرحمنا اللهم bizə öz tərəfindən elə təqva bəxş et ki o bizimlə günahlar arasına sədd çəksin. Sənə itaat etmək üçün bizə elə qüdrət bəxş et ki O, bizi sənin cənnətinə yetişdirsin və bizə elə yəqinlik bəxş et ki, O, dünyadakı müsibətlərə səbr etməyi bizim üçün asanlaşdırsın. Ha, belə, bizi yaşatdıqca qulağımızdan, gözümüzdən və gücümüzdən səmərəli istifadə etməyi bizə nəsib et və bunların hamısını bizim üçün qoyub gedəcəyimiz miras et. Bizə zülm edən kimsədən intiqam almağımız Ha, belə bizimlə düşmənçilik edən kimsəyə qalib gəlməyimiz üçün bizə yardım et. Bizə göndərəcəyin müsibəti dinimizə aid etmə. Dünya malını da bizim ən böyük arzumuz və ən ali qayəmiz etmə. Ha, belə bizə rəhm etməyən kimsələri bizim üzərimizdə hökmran etmə. Subhanək Allahumma və bihamdik. Əşhədu ən lə iləhə illə ənd. Əstəğfiruka və atubu iləyik.